Salam değerli vətənlərim, bir daha siz salamlayıram. Gördünüz ki, efirimizi vurdular. Zaten de elə efirimizi dondururlar. Bakış sayını sallar aşağı. En sensasiyalı videolar yayınlayıram. Belə paylaşımlar olmur. Azərbaycanda internetin sürətini azaldıblar. Bu hallar bununla bizim haqq səsimizi susturmaq istəyirlər. Azərbaycanda internetin sürəti əvvəlki qaydaya düşməsə, bizim yayımlarımız normal, yəni yayımlarımıza müdaxilə dayanmasa. Yenə də deyirəm, efirimizi vursalar biz bunlara vuracağıq. Biz bunların arvadlarına vuracağıq. Əlin Ağıyevin yerin arvadına vuracağıq. Rabitə və Texnologiya Naziri Nəqliyyat Nəmin Rabitə uzadıb. Üç naziri bir naziri eləyiblər. Onun arvadına kızına vuracağıq. Əlin Ağıyevin yerin arvadına namusuna vuracağıq. Ölüsülü qalmayacaq, dirisi qalmayacaq. Sokarın rəhbəri, bəylər, İlham Əliyevin arvadı, qızı, ölüsü. Nə bilim o İmam Quliyeva Aidənin qəbri, ruhu, nə bilim Mehribanın, nəm Zərifənin, Heydərin ruhu hamısı qalmayacaq. Əzəmi hamısına vuracağıq. Narahat olun. Və sabahdan etibarən efirimiz vurulsa, mən danışıb qurtarana kimi bunların ancaq ölüsünü, dirisini yad edirsiniz. Ölüsünü, dirisini yad edirsiniz. Və dəyərli vətənlərim, o ağır sözlər deyə bilməyən adamlar, ağır sözlər ki deyə bilmirlər. Həmin adamlar qarğış ah-nalə töksün, qarğış qarğasın balalarına, nə bilim özlərinə, hər bir ölənlərinə, elə lənət yağdırsın. Dəyərli vətənlərim, deməli sensasiya 2-ni artıq efirə verdim də, yəni yoxsa sensasiya 3 idi bugün. Mehriban Əliyevanın, yox, Lezviyan qrupu Mehriban Əliyevanın. İndi sabah sensasiya 4 olacaq. Həmi siz chatda bunların ölüsünü dirisini yad eləyin. Bizim yayımlara mane olurlar deyə. Həmi mən kiçik 2-3-5 dəqiqəli videolar yayımlayım. WhatsApp-da paylaşın. Bizim haqq səsimizi sustura bilməyəcəklər heç vaxtı. Dəyərli vətənlərim, nələr deyiləcək, nələr sabah sensasiya 3 ya 4, səhv eləməmsə 3'dür, gəlir, özü də çox sərt gəlir. İştahımı, yəni sözlərimi soruya saxlayıram, dəyərli vətənlərim, sabaha saxlayıram. Bu gün zaten Mehriban Əliyevanın Lezviyan qrupundan danışdıq. Mehriban Lezvadır. Lezvadır, kişilərlə cinsi əlaqədə olmağı sevmir. Məcburiyyətdən ya işinin xatirinə Lukashenko ilə, Putin ilə, nə bilim, Vardanyanla və axıra kimi də spermanı sorur. Axıra kimi qidalanır. Və özü də deyir ki, yəni özünə haqq qazandırır ki, sperma müəyyən xeyri var insan orqanizminə, güya cavan saxlayacaq. Hətta üzünə də sürtür. Şərəfsiz qızı, şərəfsiz. Siz indi dəyərli vətənlərim, bunu paylaşın. Sabah sensasiya 4 gəlir. Sabah efirimizi vursalar, çıxış edib qurtarana kimi ancaq ölüləri qalmır, diriləri qalmır. Nəm Əlin Ağayevin arvadı qızı, namusu, ölüsü, dirisi, nə bilim o bu birisine Rabitə və Texnologiya Naziri, internetin sürətini azaldı. Bu anla Mehriban Əliyeva, hamısının ölüsünü, dirisini qoyursunuz ortaya, çıxışımın axırına kimi ancaq yazırsınız. Dəyərli vətənlərim, daha radikal çıxışlardan sizin qulluğunuzda olacağım. Görürsünüz, ağır söyüşlər söymürəm. Sadəcə olaraq bunları əmizdirəni siz əmizdirəsiniz. Ağır sözlər deyəndə elə bir yüngülvari ağır sözlər ola bilər. Söyüş söyülmür. Paylaşın. Söyüş söymək üçün Mehri Quş TV televiziyası açılır. Yeni Mehri Quş TV. Mehri Quş TV açılır. Orada olacağım. Paylaşın, paylaşın. Qorxaq hər gün ölür. Kişi bir gün ölür. Bir dəfə ölür. Paylaşın. Sağ olun. Sabah sensasiyalar sizi gözləyir. Sağ olun.